Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində Mənəvi dəyərlərin təbliği fondu 22 iyul Azərbaycan da Milli mətbuat və jurnalistika günü ilə əlaqədar olaraq mətbuat nümayəndələri arasında məqalə müsabiqəsi elan edir. Layihə şəhid jurnalistlər Məhərrəm İbrahimov və Siraj Abuşovun xatirəsinə həsr olunub. Müsabiqəyə vətənpərvərliyin media vasitəsilə təbliği, vətən sevgisinin yeniyetmə və gənclərə aşılanması, Azərbaycançılıq qürur yermiş olan şəhidlər, Qarabağ zəfəri və bu kimi müxtəlif mövzularda məqalələr göndərilə bilər. Mükafat fondu 1-ci yer üçün 1000, 2-ci yer 800, 3-cü yer 600 manat təşkil edir. Həmçinin hər biri 400 manat olmaqla 4 həvəsləndirici mükafat ayrılıb. Müsabiqənin müddəti 15 iyul tarixinədəkdir.